2020-ci ilin Sonatası köhnə kuzov Sonata qiymətinə. Bəli, diqqətləri özünə çəkən, yolda hər kəsin çönüb baxdığı 2020-nin Hyundai Sonatası sizlərə çox münasib bazar dəyərindən qat-qat aşağı bir qiymətə satışdadır. Avtomobilin qiymətini deyək, çox intizarda saxlamayaq. Yəni bu qiymətə qeyri-mümkündür. 26.900 manata 2020 Sonata tam ideal bir vəziyyətdə. Bax, belə bir diod stoplarla arxa baqaj açılışı, bax, loqonun içindədir gördüyünüz kimi, geniş baqaj həcminə malikdir. Rəngi möhtəşəm bir rəngi var, göy milyoner rəngdə. Təkərlər salafan, salonu əla bir vəziyyətdə. Yəni ximçistkaya belə ehtiyacı yoxdur. Bax, qara dəri salondandır. Ön hissəsini təqdim eləyək. Açarsız daxil olma, ölü zona, stenkalar elektron, multirul. Bax, gördüyünüz kimi 79 min kilometr, zolağa nəzarət, yeni nəsil surətlər qutusu, klimat kondisioner, böyük monitor, lipstoplarına kim var, avtoholdu, ruçnoyu əldə. Bax, gördüyünüz kimi təkərləri öndən göstər, təptəzə təkərlər. Üzərində gördüyünüz kimi ön hissəsi aqressiv görünüşü ilə fərqlənən Hyundai Sonata modeli təcili olaraq dediyimiz qiymət real nağd qiymət. Yəni bizdə şou xarakterli bir şeylər yoxdur. 2020-nin 1.6 turbo mühərriki olan Sonatası dediyimiz kimi 26.900 manata təcili olaraq satılır. Əlaqə nömrəmiz səhifədə qeyd olunub: 070 313 13 19. Elə bu nömrənin WhatsApp-ına, belə deyək, satdığınız maşınları da göndərə bilərsiniz. Gün ərzində avtomobili satıb pulunuzu təqdim eləyə bilərik. Ünvanımız Köhnə Günəşli, Mirtağı məscidinin yanında yerləşir. Buyurun, xidmətinizdəyik.